Dua eləyək ki, Allah cavab verə bilməyəcəyimiz sualları bizdən soruşmasın. Bunu dua eləyək, həmişə dua eləyək. Və dua eləyək ki, Allah bizdən asan sorğu sual eləsin. Keçən dəfə dedim, bəzilərini kənara çəkəcək. Məhşərdə kənara çəkmək nə deməkdir mən bilmirəm. Amma belə bir təəssürat olacaq ki, heç kəs görmür. Allahla sənsən. Deyəcək ki, filan hacətini verdim, deyəcəksən bəli. Filan belanı səndən uzaqlaşdırdım, deyəcəksən bəli. Günahlarını örtdüm, bağışladım, güzəşt elədim, deyəcəksən bəli. Cəzalandırmadım ki, xeyir. Axırda nə deyəcək? Əməl dəftərində günah olan bir adama deyəcək ki, mən elə həmin Allaham, sən də həmin bəndəsən. Elə burada da indi bağışlayıram səni, xoş gəldin, buyur cənnətimə. Bəzilərindən belə hesab çəkir. Məlum olur ki, bu günahkardır, amma günahkar da olsa nə səbunda var ki, Allah yüngül tutur, tez bağışlayır, sadəcə xatırladır, göndərir cənnətə. Amma sual özü bir qaydadır. Necə əməl, əksül əməl qaydası var, keçən dəfə dedi, əlvi divara vurursansa, əlün ağrımalıdır, bir şeyi göyə atırsansa, yerə qayıtmalıdır. Eləcə də sual bir qaydadır. Bu qaydadan istisnalar var, amma qayda qaydalığındadır. Qayda qaydalığında qalır. Sual veriləcək insana. Nə eləmisənsə görməlisən, bir dövrə həyatı göstərməlidirlər, tamaşa eləməlisən, özün öz həyatı. Fəmən yəməl misqalə zərrətin xeyran yarahu və mən yəməl misqalə zərrətin şərran yarahu. Zərrə ağırlığında xeyir iş görənə əməlini göstərəcəklər, zərrə ağırlığında pis iş görənə əməlini göstərəcəklər. Hətta tövbə edib bağışlansa belə deyirlər ki, bu əməlləri görməlidir. Bunlar hamısı qaydalardır. Soruşacaqlar, sonra çəkəcəklər, tərəzisi var. Tərəzi dünyadakı tərəzidən deyil, alma armud çəkilən tərəzidən. Onun xüsusi bir qaydası var. Bəzi əməllər ağır gələcək, bəziləri yüngül gələcək. Onlar hamısı qiyamətin işləridir ki, Allah Quranda bizə xəbər verir. Hamısı haqda da daha dərin fəlsəfi irfani qatından danışmaq olar. Amma mən bu bəhslərə daxil olmaq istəmirəm. Yəni, meyvə tərəzisi deyil, gətirib əməlləri yükləsinlər oraya. Yox, orada meyyarlar başqa cürdür. İnsana özünə bəlli olur ki, niyə mənim bu əməlim ağırdır, niyə digəri yüngüldür, hamısının hesab kitabı var. Yəni, cənnət cəhənnəm bölgüsü deyil qiyamət təkcə. Bir dəstə getsin cənnətə, bir dəstə getsin cəhənnəmə. Yox, gərək söhbət eləyək. Allah o qədər insanın düşüncəsinə önəm verir, şəxsiyyətinə önəm verir ki, yox, gərək mən bununla danışım, agah edim, qavrasın, başa düşsün, sonra gedəcəyi yerə getsin. Başa düşməlidir. İnsanın qiyməti dərk etdikləri qədərdir. Burada başa düşmədisə, orada anladacaq, sualla, cavabla. Başa salacaq, izah edəcək. Özü bir növ cəhənnəmdir. Soruşacaqlar ki, niyə bunu elədin? Baş ki, aşağı gedəcək, cavab tapmayacaq. Olur, bu həyatda da olur ki, deyir, məsələn, atam kaş məni vurardı, amma məndən bunu soruşmazdı ki, niyə belə elədin? Niyə belə elədin deyirsən də başı aşağı salırsan, gözləyirsən ki, bitsin, bitmir. Elə baxır üzvə, sənə xəcalət verir. Qiyamətin belə mənzərələri var ki, sual veriləcək, cavab ver. Bəziləri deyəcək ki, bitsin cəhənnəmə gedim. Yəni, dözə bilmirəm buna. Həqiqətən də bunlar hamısı hədislərdə var. Bunun yolu budur ki, şəhid olasan, şəhadətə çatasan, bundan qurtulasan. Odur ki, bir il o alim bir il gecələri yatmadı. Dedi ki, Qədir gecəsi ildə bir dəfədir. Çox ehtimal var ki, Ramazan ayının filan gecələridir. Amma mən ehtiyatın hamısına əməl eləyirəm. İli bütün gecələrini yatmıram, əhya saxlayıram. Nə istəyirsən, əhya saxlayırsan Allahdan. Bir hazətim var ki, mənə şəhadət qismət olsun. Görün, nə qədər əzəmətli bir duadır ki, şəhidliyi bir il gecə yatmadan istəyir və dua bir il bitəndən sonra şəhadətə çatır. Məşhur şəhidlərdən biridir, yaşlı vaxtında şəhadətə çatır. Alimdir. Şəhadət sualdan qurtarır insanı. Müxtəlif suallar veriləcək bizə. Ömür haqda, ömür ən ciddi suallardan biridir. Ömür böyük neymətdir. Nəfəs alırsınızsa qədrini bilin. Fürsət var. Fürsət var. Can bədəndədirsə, fürsət var, gedib Peyğəmbərin yanına çatasan. Bir anın içində müqəddəratı dəyişə bilərsən. Can bədəndədirsə, fürsət çoxdur. Ömrü necə yaşadın, nəyə sərf elədin soruşulur. Ondan əlavə ayrıca cavanlığı nəyə sərf elədin, gənclik dövrü ayrıca soruşulur. Qiyamətin suallarından biri. Pulu hardan qazandın? Bu, biraz təbii sualdır. Halaldır ya haram idi? Bu, bir qədər rahat sualdır. Halal qazandın ya haram? Növbəti sual daha çətindir. Hara xərclədin? Nəyə xərclədin? Mən özümə maşın aldım. Mən özümə ev aldım. Mən
uşağıma falan şey aldın. Bütün cevaplar mən özümə, mən özümə. Sonra soruşacaklar, axı bəs bu sənə verilmiş deyil özüvə, başqalarına neynədin? Din əmanəti var idi sizdə, bu dinin yayılmağına neynədin? Bu çətin suallarındandır qiyamət. Sənin qazandığından haqqı var insanların. Sənin qazandığın sahibi özün deyilsən, sənə verən var və əmr eləyən var, xumsu var. Zəkatı var, din yolunda təbliğ üçün müəyyən haqqı var, ehtiyacların haqqı var. Hara xərclədin sualı çox insanlar üçün çətin olacaq. Halaldan qazanmaq şərt deyil, halala xərcləmək və lazım olan yerə xərcləmək şərtdir. Ondan sonra nə niyyətə xərclədin? Mən danışdıqca siz qiyaməti təsəvvür edin. Soruşacaq nə niyyətə xərclədin? Nə üçün? Mənim üçün yoxsa adsan üçün, tərif üçün? Bunların hamısı qiyamət suallarıdır. Qohum haqqında soruşulacaq. Qohumlarla əlaqəm var idi ya yox. Qohumlar Allahın əmanətidir. Pisi də yaxşısı da. Qonşu haqqında soruşulacaq. Peyğəmbərə dedilər ki, Peyğəmbər o qədər qonşunu bizə tövsiyə elədi ki, elə bildiyi qonşu bizdən irs də aparır. Yəni miras da qoymalıyıq. Qonşu haqqında soruşulacaq. Yemək bişirdin ac idi yoxsa tox idi? Gedin get gəlin var idi mi? Salam verirdin mi? İndi bu yeni tikilən binalarda insanlar qapı qonşusunu tanımır. Bu İslam mədəniyyətinə zidd. Bir evli kimi insanlar yaşayırdı. Şirin idi onda həyat. Maraqlı idi. Qapı açıq idi qonşunun üzünə. Budur həyatın mənası, gözəlliyi belə şeylərdir. Hərə girsin qapını bağlasın, xəbər olmasın ki, qapı qonşusunda nə baş verir. Mən neçə dəfə demişəm, axsaqqallardan bəzən irad eləyiblər, irad tutublar, görmüşəm. Məsələn, gənc bir cavan oğlana deyir ki, ay bala, niyə salam vermirsən? Məsələn, blokda mən evdən düşəndə görürsən, deyir, axı biz qonşuyuq, bir salam ver, əleykə salam deyir, bir hal soruşaq, əhval soruşaq, bir problem olanda bir-birimizə əl tutaq, belə o yaşamışıq. Bu, dinin göstərişləridir. O qədər individuallaşır, fərdiləşir hər şey, o həmin o qərb mədəniyyətinin təsiridir ki, hərə özünə qapanır. Və Peyğəmbər də buyurub ki, qonşu haqda soruşulacaq. Qonşunun barəsində sual olunacaqsınız. Sorğu sual olunacaqsınız. Dostlar haqqında, dost kimə deyilir? Kim haqqında bizdən soruşulacaq? Nə qədər biz bir müddət dostluq eləməliyik? Hansı müddət dostluq eləməliyik ki, soruşulsun? Hədisə baxın, deyir, 40 addım. 40 addım biri ilə yol getdinsə, boynuva haqqı gəlir. 40 addım yol getdinsə. Bir səfərə getmirsənsə, telefon nömrəsini al, artıq haqqı gəlib boynuva. Kərdən bir hal-əhval tutasan. Bax, belə bir mühitdə insanlar yaşamalıdır. Mehriban yaşamalıdır. Bir-birinə görə məsuliyyət üzərində hiss eləməlidir. Belə olsaydı çox yaxşı olardı. Çox gözəl olardı. Allah da belə Allahdır ki, bir iş onu bir işdən yayındırmaz. Deyənməz ki, sən deyən bu ilə danışıram. Biz biri ilə danışanda o birini eşitmirik də. Allah milyardları sorğu suala çəkir eyni zamanda. Soruşdular məsumlardan ki, necə olur Allah milyardlarla insanı eyni zamanda sorğu suala çəkir? Gözəl cavab verdi. Buyurdu ki, necə eyni zamanda milyardlara ruzi verir? Eyni zamanda sorğu suala da çəkir. Milyardlarla insan dua eləyir, elə bil ki, səndən başqa bəndəsi yoxdur, tək sənləndir, hər bir adama, burada oturanların hər biri ilə. İndi inanırsınız ki, sizlə məşğuldur, sizlə yox, hər bir burada oturan deyə bilər ki, indi diqqəti məndədir. Allahın diqqəti kimdədir burada? Sən deyən məndə, mən deyim məndə, o biri desin məndə, hamı da düz deyir. Hamı elə düşünsün ki, məndən başqa işi gücü yoxdur. Məndən başqa bəndəsi yox. Amma belə düşünsün. Və belədir deyilə həqiqətdə. O qədər, yəni Allahdır da Allah. Allahın nəzəri hər bir insana ayrı-ayrıcadır. Ya Həzrət Əli, ya Peyğəmbər salavatullah yadımdan çıxıb hansı biri. Salmana, Əbu Zərə ikisinə də pul verdi. Dedi ki, bunu aparın, xərcləyin. Sabah kiçik bir məhkəmə qiyamət quraq görək ki, neynədiniz, necə xərclədiniz. Getdilər ikisi də. Səhər gün gəldilər, bir dəmiri qızdırmışdı, qoymuşdu yerə. Dedi, çıxın bu dəmirin üstünə, danışın görək, neynədir? Salman çıxdı, dedi, sədəqə verdim, düşdü. Əbu Zər çıxdı danışmağa ki, filan yerə verdim, filan yerə ayaqları yandı, yarımçıq qaldı, düşdü. Dedi ki, bax, belədir qiyamətin sorğu sualı. Deyir, haramında əzab var, halalında hesab. Həzrət Əli deyir, necə tərif eləyim bir dünyanı ki, halalında hesab var, haramında əzab. Hesab kitabı var, sorğu sualı var. İmam Səccad Əleyhisselam da buna diqqət çəkir duada. Deyir, sabah soruşacağın şeylərin cavabını hazırlamağa mənim müvəffəq elə. Belə dua eləyir.